Heydər Əliyev Fondunun vitse prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə təsis edilən Xocalı Ədalət Beynəlxalq Kampaniyası çərçivəsində Heydər Əliyev Mərkəzi və Prezident yanında Gənclər Fondunun dəstəyi ilə Xocalı soyqırımının 24-cü il dönümünə həsr olunan anım mərasimi keçirilib. Tədbirdə Beynəlxalq Kampaniyanın yeni istifadəyə verilən saytının təqdimatı da olub. Əvvəlcə Xocalı soyqırımını əks etdirən əsərlərdən ibarət sərgi ilə tanışlıq oldu. Fransız rəssam Renaud Vincent Balsanje-nin soyqırım qurbanlarının xatirəsinə həsr etdiyi bəyaz əsəri də sərgidə yer aldı. Müəllif bu mövzuda apardığı dərin araşdırmalardan söhbət açdı. Yaratdığı kompozisiyada anaya sevgi və hörməti, eləcə də onun simasında Azərbaycana bağlılıq, vətənin azadlığı və bölünməzliyi uğrunda mübarizliyi ifadə etdiyini diqqətə çatdırdı. Xocalı qətliamı haqda ilk dəfə mərhum qardaşım vasitəsilə xəbər tutdum. O vaxtilə Bakıda işləyib, onun vəsiyyətinə əməl edərək bu mövzuda araşdırmalar apardım. Həmin mövzuya 70 əsər həsr etmişəm. Bu əsərləri Parisdə sərgiləmişəm. Müxtəlif ölkələrdə, o cümlədən Amerikadakı jurnallarda dərc olunub. Düşünürəm ki, beynəlxalq ictimaiyyətin bu dəhşətli cinayətə biganə qalması qəbul edilməzdir. Tədbir iştirakçıları Xocalı soyqırımının dəhşətlərinə şahidlərin gözü ilə nəzər saldılar. Bu qətliamın ilk şahidlərindən olan Ukraynalı pilot Leonid Kravets gördüklərinə danışaraq qanlı terror hadisəsinin birmənalı şəkildə Azərbaycan xalqına qarşı yönəldilən soyqırım olduğunu vurguladı. Sonra onun müsahibəsi əsasında ekranlaşdırılan Cəhənnəmi görmüş pilot filmi izlənildi. Film Xocalıya Ədalət Kampaniyası çərçivəsində Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın dəstəyi ilə Ukrayna-Azərbaycanlıları Birləşmiş Diaspora tərəfindən çəkilib. 700-800 metr yüksəklikdə qəribə mənzərənin şahidi olduq. Yaxınlaşanda gördüyümüz mənzərə tükürpədici idi. Hər tərəfdə insan cəsədləri vardı. Nəhayət 20 ildən sonra mən bu həqiqətlər haqqında danışmaq imkanı qazandım. Dünyada gedən müharibələr insanlarda keçmişə marağı azaldır. Lakin Xocalı ən dəhşətli cinayətlərdəndir. Bu soyqırım unudulmamalıdır. Mən 19 ildən sonra biz anamı itkin olaraq bilirdik. Amma 19 ildən sonra bizim gözümüz yollardaydı. Həmişə onun yolunu gözləyirdik. Amma Viktoriya İvleva şəkillər çıxartdı ortalığa. Həmin şəkillərdə mənim anam, xalam və onun iki övladı kəndin içində, nənəmgilin evinin qabağında vurulmuş vəziyyətdir. İndi istəyərdim ki, bütün dünya tanısın Xocalı faciəsini. Ancaq ədalət istəyirəm Xocalı faciəsini ki, bütün dünya tanısın. Cəhənnəm elə bir ki, yaşatdılar orada bizə. Tədbirdə Xocalıya Ədalət Kampaniyasının yeni istifadəyə verilən saytının təqdimatı da oldu. Saytın strateji məqsədi Xocalı hadisələri ilə bağlı məlumatların beynəlxalq müstəvidə dünya ictimaiyyətinə ötürülməsidir. Hər bir Azərbaycanlı, eləcə də bəşəri dəyərlərə hörmətlə yanaşan müxtəlif ölkələrin nümayəndələri sayt vasitəsilə bu işə töhfəsini verə bilər. Sayt tarixi faktlar, şahid ifadələri, erməni saxtakarlıqlarını ifşa edən foto və video sənədlər Xocalı həqiqətləri ilə bağlı məlumatlarla zəngin interaktiv platformadır. Sonda Bakı Musiqi Akademiyasının Gənclər Kamera Orkestri ifasında ədəbi musiqili kompozisiya təqdim olundu. Dürdanə Hacıyeva, İlqar Abdullayev, Carçı.